İstəyərdim siz hazırda ölkədəki ictimai siyasi durumu bir şərh edəsiniz. Ölkədə nə baş verir? Ölkədə 93-cü ildən bəri heç nə baş vermir. Nə baş verirsə 93-cü ildə baş verir. Və ondan sonra sadəcə olaraq indi biz o səhnələr dəyişir, tərtibat dəyişir, səhnə tərtibatı. Başqa bir şey olmur. Yəni, əgər söhbət 9 fevraldan gedəcəksə, məsələn deyək də, belə deyək, 9 fevralda elə 93-cü ildə baş verən, kurs götürən və davam edən etimad referendumu, elçi və etimad referendumu, sonra oktyabrda qondarma prezident seçkiləri və s. bu istiqamətdə bu işlər davam edir. İndi sadəcə biz 9 fevralda baş verənin fərqi nədən ibarətdir? Fərq odur ki, insanlar daha 93-cü ildəkilər deyil və onlar çox dəyişirlər. Həm də bu namizədlərin özləri, öz hüquqları bunda mübarizə aparırlar. Və bundan əlavə bir qəribəlik var ki, Azərbaycan insanı istəmir onun parlamentində qarışıq qanı olan insanlar olsun. Açıq və net şəkildə. Yəni, bu məsələlər gedir. Sonra həm də etiraz olur ki, məsələn, illərlə 5 dəfə seçilmiş yaxud 3 dəfə seçilmiş adamlar seçildiyi dairələrdən qovulurlar. Elə adamlar var ki, onlar nəinki Azərbaycan hakimiyyətinə, yapa, parlamentə, Azərbaycana heç özlərinə lazım deyirlər. O adamları seçirlər, məcbur edirlər. Və həm də bu son baş verənin özü də, düzdür, mən biraz çox uzağa getdim, 2 ay bundan qabaq, 3 ay bundan qabaq Yeni Azərbaycan Partiyasının və partiyanın sədrinin dövlət başçısının sərəncamı ilə ardıcıl olub. Yeni Azərbaycan Partiyası qərarı qəbul edib, təşriflə çıxış edib, müzakirə edib və özlərinin yaramaz olduqlarını elan edirlər. Parlament olaraq, parlamentarlar olaraq və bu yaramazlıq haqqında da ilk söz deyən, üzr istəyirəm, Təvəz Öşanlıqdan kənarda olsa adlarını mən qoymuşam, özlərinin qəbul elədiyi qərarlara uyğun. Və deyiblər ki, biz prezidentin keçirdiyi istidatlara yaramırıq, ondan ayaqlaşa bilmirik və s. Və xahiş edirlər ki, prezident parlamenti buraxsın. Sonra bunu Milli Məclisdə müzakirə edirlər. Milli Məclisdə yekdilliklə bir nəfər əleyhinə olmaqla, yekdillik olmadı, bir nəfər əleyhinə olmaqla hamı qəbul edib ki, biz yaramazıq. Və təzədən həmin bu yaramazlar, təzədən namizədlərin irəli sürürlər. Yəni, bax, o ölkədə baş verənlərin mahiyyət etibarından kökü ondadır. 93-dən üzü bəri gəlməsinə baxmayaraq, son baş verən budur. Və burada İlham Əliyev özüm haqlı çıxardı. Nə mənada haqlı çıxardı? Mən bunların yaramazlığını təsdiq elədim, parlamenti buraxdım, xalq bunları seçdi. Xalq da bunları seçmir. Xalq da yerdən namizədlərlə, həmin o yaramaz namizədlərlə görüşlərdə onları qovur. İlk dəfədir ki, bu baş verir. Əvvəl də var idi və bu məsələ Azərbaycan mediasının bir sıra xüsus olaraq da adamların, o cümlədən də Azərfreedomun, Kanal 13-ün, Reaksiya TV-nin, ondan sonra Xural TV-nin və s. bu populyar olanların və yaxud adını çəkmədiyim amma ola bilsin ki, bildiyimiz, tanıdığımız bu kanalların, YouTube kanallarının, internet kanallarının xidmətləridir. Yəni, nədir onlar? Bu indiyəcən olanlar olsa belə, siz indi gəncsiz, belə bunların işıqlandırmaq mümkün deyildir. İstimailəşdirmək mümkün deyildir, hə bu istimailəşdi. Burada bizim hər birimizin sizə, sizin vasitənizlə bütün də Azərbaycan mediasına minnətdarlıq borcumuz var, təşəkkür borcumuz var ki, sağ olsunlar, bunu istimailəşdirlər. Bax, baş verən budur. Qarabağ problemini Azərbaycan vətəndaşı, Azərbaycan insanı həll etmək istəyir. Bundan ötürü istəyir ki, Ali Baş Komandan, Azərbaycan Müdafiə Nazirliyi və Baş Qərargah konkret iş görsün. 16-cı ildə olanlar vardı, bilirsiniz. Ayrı vaxtlarda epizodlar var. Mübariz İbrahimovun konkret bir qəhrəmanlığı var. Digər məsələlər var. O cümlədən Fəridin qəhrəmanlığı var Adaşızın. Ki, o da Mübariz İbrahimovun ardınca gedir və oradan nəşini götürməkdən ötürür. O da şəhid olur bir zabit. Belədir. Bunlar vardı və bunlar onun göstəricisidir ki, Azərbaycan hakimiyyəti konkret olaraq Ali Baş Komandan bir iş görmür deyə əsgər fikirləşir ki, o xidmət elədiyi müddətdə və yaxud əlavə xidmətdədir də, Mübariz İbrahimov sonradan xidmətdən əlavədir, xidmətdədir və öz missiyasını yerinə yetirir, əsgər missiyasını. Özü-özünə əmr verir, məktub yazır, qoyur və hərəkət edir. Deməli, ordu hərəkət eləmir. Niyə hərəkət eləmir? Mən bilərəkdən çəkdim adı Müdafiə Nazirliyi, Ali Baş Komandan və Baş Qərargah Rəisi. Baş Qərargah Rəisi Azərbaycan vətəndaşı deyil.
baş qərargah rəisi Rusiyanın burada emissarıdır. İnsan istəyir ki, vətəndaş istəyir ki, torpağını işğaldan azad eləsin. 16-cı il döyüşü olur, aprel döyüşləri. Aprel döyüşlərində Azərbaycan əskəri, uduzdurulmuş Azərbaycan əskəri və deyək ki, səngərə yerləşdirilmiş Azərbaycan əskəri yalnız və yalnız atəşkəs pozulanda cavab atəşi açan Azərbaycan əskəri nəhayət hücuma keçir. Bu hücum dayandırılır. Və insan istəyir ki, öz övladı, vətəndaş istəyir ki, övladı, qardaşı, əskəri qələbə qazansın, torpağını işğaldan azad eləsin. Torpağı işğaldan azad eləmək, gündəmə gətirmək və doğrudan da reallaşdırmaq və sərhədləri, əvvəlki dövlət sərhədlərini aparmaq, retorikadan kənar çıxmaq, şüarlar demək filandan yox, konkret iş görmək istəyənə mani olmaqdan ötürü qarışıq insanlardan və erməni mənşəli insanları parlamentə yığırlar. Olanlar əvvəl var idi. Bu ayrı. Buna görə də belə bir qeyri-qual yaranır, buna görə də bir narahatçılıq olur və ictimai siyasi vəziyyətin əsas aparıcı məsələləri budur. Burada başqa işlər görülür Azərbaycan hakimiyyəti, iş görmək əvəzinə. Yəni, çoxlu namizədlər var, demokratik seçki keçirilir. Bu demokratik seçkidirsə əgər, onda elə demokratik yolla seçilmiş parlament, özünü doğrultmayan parlament, ayaqlaşa bilməyən parlament, sağollaşılan parlament, yumşaq desək, hansı ifadəni tapsaq, sinonimlər axtarışında olsaq, qısası da öz ömrünü vaxtından əvvəl başa vurmuş parlament üzvləri niyə təkrar seçkidə iştirak edirlər? Növbədən kənar seçkidə iştirak edirlər? Yəni, bu çatmır, bu fikir çatmır insanlara. Ona görə də Azərbaycan ictimai siyasi həyatının aparıcı mövzusu bu olur. Yəni, bugünkü ictimai siyasi vəziyyətdə də bu, indi biz o özümüz seçkidə iştirak eləmirik. Amma seçkidə iştirak edənlərin də əleyhinə deyilik. Biz partiya olaraq, Azərbaycan Xalq Hərəkatı olaraq. Amma sonradan namizədlərin hüquqlarını müdafiə eləməkdən ötürü kampaniyaya biz də başlayırıq ki, bütün namizədlər birləşin. Sizin hüquqlarınızı müdafiə eləməyə hazırıq. Harada siz birləşəcəksiniz, bizi dəvət edəsiniz, yola gələcəyik. Özümüz iki tədbir keçirik, 14 fevralda, 21 fevralda və bu tədbirdə də deyirik ki, biz seçkinin nəticələrini tanımırıq, namizədlərə də təklif edirik və nəticələrin bütün dairələr üzrə, nəinki bu epizodik olaraq 4-5 dairədə sonra indi yəqin Konstitusiya Məhkəməsi də yəqin belə addım atacaq, bir neçə dairəni ləğv edəcək və yaxud biz dediyimizə görə, oğuların məşhur alıq parıcı adamlarının birini dediyinə görə dediyi kimi sizin acığınıza, bizim acığımıza ləğv eləməyəcəklər. Amma gözlənmə budur ki, bir neçə dairədə Konstitusiya Məhkəməsinin qərarı ilə ləğv olunsun. Bu olduğuna görə deyir ki, bütün dairələr ləğv olunsun, seçkin nəticələr ləğv olunsun. Məntəqə seçki komissiyalarının, dairə seçki komissiyalarının, bütün komissiyaların və mərkəzi seçki komissiyasının tərkibi dəyişdirilsin, seçki məzəlləsində düzəliş edilsin və növbədən kənar bu məğlubiyyət, bu növbədən kənar məğlubiyyətdir, növbədən kənar seçki deyil, bu məğlubiyyətdən sonra növbədən kənar seçki təşkil olunsun və təyin olunsun, keçilsin. Biz də bunu istəyirik və namizədlərdə bu istiqamətdə dəstəkləyirik. Mir Mahmud bəy, siz özünüz də seçki prosesinə toxundunuz, elə mənim növbəti bir sualım da bundan ibarət olacaqdı. Azərbaycan müxalifəti bu seçkiyə qatılmaqla nə qazandı? Bu, onların öz işləridir. Yəni, kim nə qazanıbsa, belə deyək ki, onların şərhi budur ki, biz saxtakarlığı ispatlamaqdan ötürü iştirak eləmişik. Mən seçkidə iştirak eləməyi xəyanət, seçkidə iştirak etməməyi, baykot etməyi qəhrəmanlıq saymıram. Nə o xəyanətdir, nə də bu qəhrəmanlıqdır. Kim belə düşünüb, qərarını belə veribdir, o qərara da hörmətlə yanaşmaq lazımdır. Adamın argumentləri var, yaxud partiyaların argumentləri var, məsələlərə münasibət bildirirlər, mən o məsələləri doğru sayıram. Ümumiyyətlə, siyasi partiyanın da, bütün siyasi partiyaların da Azərbaycan Konstitusiyasına uyğun olaraq, siyasi partiyalar haqqında qanuna müvafiq olaraq, nizamnamələrində, hakimiyyət dəyişikliyində, demokratik seçkilərdə, seçkilərdə iştirakla, yəni hakimiyyət dəyişikliyində iştirak eləməkdən ötürü seçkilərdə iştirak eləmək bəndləri var, nizamnamələrin. Ona görə də o bəndə də uyğun iştirak edirlər. Başqa bizim silahımız yoxdur. Biz silahlı üsyanla, çevrilişlə hakimiyyətin dəyişməsini istəməyənlərik deyə və bu nizamnamələrimizə də təsbit olunub deyə. Ona görə də hər bir partiyanın öz haqqıdır ki, seçkidə iştirak etsin və yaxud etməsin. Mir Mahmud bəy, əgər əvvəlki illərdəki kimi seçki saxtakarlaşdırılacaqdırsa, məntəqələrdə müşahidəçilər, məşvərətçilər döyüləcəkdirsə, yəni MSK ilə DSK-nın verdiyi protokollar üstə düşməyəcəkdirsə, kimə və nəyə lazım idi bu seçki? Bu seçkinin keçirilməsi məsələsi təbii ki,
o növbədən kənar keçirilməsi məsələsi bu barədə sərəncam verənin düşüncələridir. Bilirsiniz də, bir neçə müddət qabaq da deyilirdi, növbədən kənar seçki olacaq və hətta 2018-ci ildə növbədən kənar prezident seçkiləri keçiriləndə deyirdilər, yəqin ilin sonunda olacaq, yəni 18 üçün deyirdilər, bu bir ildə yubandı, belə deyək və s. Məncə, burada bir ciddi məsələ var. İlham Əliyev, deməli, konstitusiyanın ona verdiyi və özünün konstitusiyada özü üçün təsbit elədiyi, yazdığı və qəbullətdirdiyi bütün bəndləri prezidentə aid olanların hamısını yoxlamaq istəyir. Parlamentin buraxılması, növbədən kənar seçkilər təyin edilməsi, növbədən kənar prezident seçkiləri kəsilməsi, müharibə olduğu halda nə bilim nələr nələr etməsi və s. Bunların hamısını yoxlayır, sınaqdan keçirilir. Bu da belə eksperiment də var. Amma bu mənim bir kənardan müşahidəçi kimi mülahizəmdir, amma yəqin ki, özlərinin də planları var. Planları var ki, məsələn, deyək ki, dünyaya da desinlər, sübut eləsinlər ki, məsələn, deyək ki, bugün belə düşünək, əgər bir siyasi partiya, hətta tanınmış və məşhur, deyək ki, səs toplamır və parlamentə düşmürsə, baxın, bizim də yapım da bir rayon şöbəsinin sədri də parlamentə düşməyib. Belə indicə neçə dəfə də seçilmişdi. Görürsünüz ki, o da seçilmədi. Yəni, bu haqq demokratik seçkidir. Belə bir məşğul edirlər yəqin ki, özlərini imitasiya ilə məşğuldurlar. Başa düşdüyüm budur. Yəni, burada əslində heç bir məntiq yoxdur.